göstereceğler. Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyine həsr olan daha bir yarışda dağ xizəyi həvəskarları qüvvələrini sınayırlar. Qış İdman Növləri Federasiyasının və Şaxdağ Turizm Mərkəzinin təşkilatçılığı, Milli Olimpiya Komitəsinin, Gənclər və İdman Nazirliyinin və Dövlət Turizm Agentliyinin dəstəyi ilə keçirilən yarışa müxtəlif yaş qruplarında 12 kateqoriya üzrə 50-dən çox həvəskar xizəkçi qatılıb. Çox istərdik ki, beynəlxalq yarışlar keçirsin Şaxdağ Turizm Mərkəzində və inanıram ki, bu yarışlarda biz görəcəyik. Bütün könülləri, bütün iştirakçıları, hamını təbrik edirəm. Qaliblər Milli Olimpiya Komitəsi və Şaxdağ Turizm Mərkəzi tərəfindən mükafatlandırılırlar. Əziz dostlar, bu sizə çatdı.